Oktyabr'ın 14'ünde Lənkəran şəhər icra hakimiyyətinin əməkdaşı Elnur Rufulayev həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz Info istinadən xəbər verir ki, o, Lənkəran şəhər icra hakimiyyəti başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin baş məsləhətçisi və 3-cü dərəcəli dövlət qulluqçusu olub. 36 yaşlı Elnur Rufulayevin hansı səbəbdən ölməsi isə hələ ki açıqlanmayıb. Allah rəhmət eləsin.